Salam əziz şagirdlər, mən Dost Akademi Təlim və Tədris Mərkəzinin ingilis dili müəllimi Kərim Van Nəzirim. Bugün sizinlə 26 sentyabr tarixində keçirmiş sınav imtahanında istifadə edilmiş ingilis dili suallarının izahlarına baxacaq. Birinci sual, what is it, bu nədir? Və şəkildə al bal təsvir olunub, doğru variantımız A variantı cherry olacaq. B variantı potato, kartof deməkdir, limon isə limon deməkdir. İkinci sual, choose a different answer, fərqli cavabı seçin. Jacket, raket deməkdir, shoes, ayaqqabı deməkdir. Frog isə qurbağa deməkdir. Fərqli frog qurbağa olacaq C variantı. Üçüncü sual, aşağıdakı sözün tərcüməsini tapmaq tələb olunur. B ya A deməkdir. Ona görə doğru variantımız A variantı olacaq. Dördüncü sualda da doğru variant seçməyimiz tələb olunur. There are in the picture şəkildə 7 pişik varsa 7, 7 cats pişik deməkdir. Doğru variantımız B variantı olacaq. Beşinci sual, düzgün tərcüməni seçməyimiz tələb olunur. Summer, yay deməkdir. Doğru variantımız C variantı. Yaz, springdir. Autumn, payızdır. Altıncı sual, yenə düzgün tərcüməni seçməyə tələb olunur. Bu pişik balacadır. Bu this deməkdir. Pişik cat, balacadır isə little. This cat is little. Doğru variant C variantı olacaq. Yedinci sual, aşağıdakı sözün əksini tapmaq tələb olunur. Yəni, antonimini tapmaq tələb olunur. Little kiçik deməkdir, hot isti, black qara, big isə böyük deməkdir. Doğru variantımız C variantı olacaq. Səkizinci sual, bu hansı rəqəmdir? 14 verilib və 17, 17, 14, 14, 16 isə 16 deməkdir. Doğru variant B variantı olacaq. Dokuzuncu sual, bu əşya hansı formadadır soruşur. Əşyamız saatdır və dairəvidir. Doğru variant C variantı circle olacaq. A variantı square kvadrat deməkdir. B variantı triangle isə üç bucaq deməkdir. 10-cu sual düzgün tərcüməni seçmək tələb olunur. Orada 7 qırmızı çiçək var. Var dediyinə görə zera ilə başlamalıyıq və xəbər ismimiz cəmdədir deyə zera olacaq. 7, 7, qırmızı red, çiçək flowers. Orada Z'ye. Doğru variantımız B variantı olacak. There are seven red flowers there.